SteamPlusX layihəsi çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Bu gün mövzumuz olduqca maraqlıdır. Bu gün demək olar ki bizim SteamPlusX layihəsinin son dərslərindən birindən danışırıq simulyatorlardan. Ümumiyyətlə simulyator nədir? Təsəvvür eləyin ki siz təyyarə sürməyi öyrənirsiniz və təbii ki yeni bir öyrənənə heç kim Boeing 747-nin rolunu verməsiniz ki, al bu təyyarəni sürürəm, lezə sürüsən də bici bu aydındır. O zaman nəyin deyirlər? Sizi təyyarə uçuş simulyatoruna dəvət eləyirlər və görərlər ki, siz bu təyyarəni doğrudan uçura bilərsiz ya yox. Yəni ki, uçuş simulyatoru belə bir şeydir ki, təyyarəni divara belə vursanız heç nə olmur, çünki bu bir simulyatordur. Yəni simulyatorlar nədir? Real həyatın kompüter mühitində bir növ kopyalardır. Və simulyatorlar çox vacibdir, çox da əhəmiyyətlidir, çünki simulyatorlardan nəyin ki, TƏR sülməyi öyrənənlər, həm də bizim kimi Arduino öyrənənlər, amma evində Arduino olmayanlar da istifadə edə bilərlər. İndi görək axı Arduino-nun hansı simulatorları mövcuddur. Bu bizim ötən dərslərdən qalan fayllarımızdır. İlkincə gəlirik Chrome proqramına və burada control D deyirik. Ondan sonra yazırıq ki top, yəni ən yaxşı 10 Arduino simulator Burada 2020-ci ilin ən yaxşı 10 8 adliyə simlyatorunun siyahısını görə bilərsiniz. Burada bir çox simlyatorlar təqdim olunur. Burada var. İndi bu saytın linkini burdan goyuram videonun altına. Siz də baxarsınız. Məsələn, TinkerCAD-ın özündə də var Arduino simulyatoru və məsəl üçün burada Avatar hardware var, burada da var. Burada problem nədir? İndi mən ilk öncə onu demək istəyirəm. İki problemimiz var. Birincisi price məsələsidir. Yəni bəzən görə bilərsiniz ki, bizim e, simulyatorlarımız pulu ola bilər. Məsələn bu simulyator 36 dollardı. Özdə e, deməli illikdirmi? Bəli. Yəni sən illik e, subscription-ı e, 36 dollardı. İkinci problem də olur ki, obyektləri tapa bilmirik. Məsəl üçün hər hansı bir obyekti axtarırsınız, transistor məsəl üçün. Bir çox simulatordakı obyektdə bu transistoru tapa bilmirsiniz. Yəni ola bilər ki, bir e, obyekti birində tapırsınız, digərində, yəni başqa birində. Yəni ən böyük problemlərimiz bizim simulyatorlarda bununla bağlı çıxa bilər. Üçüncüsü budur, dördüncüsü budur. Burada digərlərinə baxarsınız. Mən isə fikrimi yönəltmək istəyirəm. Əsas bu gün sizə öyrədəcəyim simulyatora, Vokviya. Vokvi gəldi mi? Vokvi gelmeyip bu da var bu arada bonus freezing bu da çok meşhurdu bundan da istifade edilenler görmüşüm ama pulludu bilmem yani bunun pulsuz versiyasını tapsanız bu da çok güzel programdı yani bu da güzel simülatordu bundan da istifade edebilirsiniz büyük ihtimal ki pulsuz olacak şimdi hardan tapacaksınız bilmem ama tapsanız yaxşı olar Vokvi de buradaydı biz bence Vokvi'ni kaçırdık biraz yukarı kaçak görev Vokvi. aa deylesem buradadır bəli buradadır Vokvi Vokvi'ye daxil olmak için Ctrl T vururuz. Sadece Vokvi'yi deməli .com saytına giririk. Əgər qeydiyyatınız varsa bu şəkildə məndə olduğu kimi profilli şəkiliniz görünür və siz artıq saytın içindəsiniz. Əgər yoxsa təbii ki, ilkincə qeydiyyatdan keçirsiniz. Vokfi çox gözəl bir simulatordur. Həm imkanları baxımından, yəni geniş imkanları var, həm də ki, nümunələri baxımından, yəni kod nümunələri ilə zəngindir. Vokvi'nin bir dəən beğenmədiyim tərəfi var. O da şriftlərin bir bəzi kiçik olması. O problemi də belə həll edirik ki, Arduino-da yazırıq, yəni Arduino proqramında. Ondan sonra yoxlamaq üçün Vokvi-yə yapışdırırıq və icra edirik və bu problem də beləcə həll olub gedir. Yəni orada bir çətinlik olmur. Ve geldik bura. Burada ilk önce size projekler teklif edilir. Değil ki hansısa proyekt üzerinden işle işleme istiyorsunuz mi? Ve o proyektler redakte eləmə istiyorsunuz mu? Eğer biraz aşağıya gelirsiniz. Burada size deyir ki e, scratch. Yani sıfırdan başla. Ve bu zaman değil, Arduino Uno'du mu elinizdeki, Mega'dı mı veya nedirse. Mesela ben hamınızın istifade ettiği Uno'nu seçmeyi istiyorum. Uno'ya dahil oluruz ve Arduino Uno gelir ekranımızın ortasında dayanır. Vokfi'nin işçi ekranı bu şekilde görünür. Ekranın e, sol tarafında, yani mənə göre sol tarafında, burada kod yazmak üçün hissesi var. Yani burada siz kodlar yazarsınız ve bu kodları icra edirsiniz. Bu CSS simulator sistemində bu hissələri paylaşdıra bilərsiniz özünüz. Yəni bura çox yer və bunu az yer qoya bilərsiniz. Bu sizdən asıldı. Bu iş sahəsinin özü tünd və ya açıq rənglərdə ola bilər. Məsələn məndə bu dəqiqə tünd rəngdədir. Obyektlər üz istərim. Obyektlər gəzir. Yəni istədiyiniz şəkildə obyektləri sağa sola, yuxarı aşağı gəzdirə bilərsiniz. Obyektlərin üzərindəki bütün funksiyalar işləyir. Məsələn düymə varsa basılır, e, LED varsa yanır və s. və bunu biləy A bundan sonra burada 3 nöqtə var. Bu 3 nöqtənin içərisində bizdə undo redo əmrləri var. Yəni ki undo odur ki geriyə qaydirsiz, redo odur ki təkrar izə edirsiniz. Control Z, Control Y kimi bir şeylərdir və bu arada klaviaturadan da Control Z və Control Y əmrləri işləyir bunlar içində. Ondan sonra burada fill var. E, fit daha doğrusu fit nədir? Fit bu şəkildə bir şey. Yəni bütün obyektləri ekrana yerləşdirməyə çalışır. Yəni tutaq ki çox böyük bir e, sxem var və orada çoxlu sensorlar var və çoxlu E, ləfələr var. Bu zaman fit vurursuz ya da f vurursuz klaviaturadan maksimum şəkildə onları ekrana uyğun şəkildə yığmağa çalışır. Və burada zoom in var. Zoom in təbii ki, yaxınlaşır, zoom out təbii ki, uzaqlaşır və bu şəkildə etəzdən ekranın ortasına qoyub, belə deyək, qoyub, tənzəngəlib bura zoom vurub, yaxınlaşa bilərsiniz. Belə bir şey var. Ondan sonra toggle grid e, lazım olsa istifadə edəyirsiz. Yəni ki ə nəyi hara bağladığınızı aydın olaraq görmək üçün belə ə, bir rejimdə işləyə bilərsiniz. Onunsa full screen rejimi var. Vurduğun zaman hər şey gəlir ekrana və full screen-dən çıxanda da exit full screen deyirsiniz. Full screen-dən çıxır. Help istəsi var. Help istəsi də bir ki, köməkdir və buradan daxil olursuz başqa bir yerə və burada nə etmək lazımdır, nə yemək lazımdır, bular burada öz üstə izah edir. Biz bundan maraqlanmırıq ə qaytdıq vokfin öz üzərinə və burada vokvidə gəlin biz bir led yandıraq və bu arada görək obyektlərimiz hardadır. Vokfin obyektləri bu plus işarəsinin altında olur. Plus işarəsinin altında çox şey var. Baxın burada buzzerlardan tutmuş ledlərə qədər. Yəni vokvi zəngindir. Yəni bir çox alətlər var burada. Məsələn sadəliyi üçün gəlin biz burada bir led yandıraq. Ledlər bölməsinə daxil olaq və bir led ekrana gəldik. Fikirləşsə burdadır. Yenə də buradan zoom in istifadə eləyək və yaxınlaşaq bura şəkildə. Sonra fit deyək, yerləşdirdim fit deyəndə geri qayıdır. Bunu heç fikir verməmişdim. O zaman beləyəy biz bunu bura yaxınlaşdıraq. Ondan sonra burdan gələk. Zoom deyəy. Və zoom deyimiz zaman bura yaxınlaşır. Və belə o da bu şəkildə. Sonra fitdesəm geri qaydız. Soncaq fit demirəm. Obyektləri özüm əllə yerlərini dəyişdirirəm. Ondan sonra burada fikir verisiniz, obyekti seçəndə rənglər gəlir. Yəni bu LED-in rəngi nə olsun? Ağ ola bilər, sarı ola bilər və vəsaitə. Bu arada TC LED yox, həm də şnurları ələyə bilirsiz burada. Hər hansı bir şnur seçəndən sonra da eyni şeyi edə bilirsiz. Şnuru necə çəkirik? Şnur çəkmək üçün gəlirik LED-in çıxışına. Bu arada özü burada yazır bu hansı LED-dir, digər. Yəni bunu özü qeyd eləyir. Ledit xəçişinə gəldiyiniz zaman burada 2 dəfə vururuq, klikləyirik və burada mənə şnur götürməyə imkan verir, fikir versinizsə. Amma 2 dəfə klikləyəndən sonra saxlamaq lazımdır. Yəni klikləyib buraxmaq olmaz. Sol düymə elimizdə olmalıdır və bu zaman gəlirsiz sol düymə ilə bir yerdə, məsələn 13-cü binə 2 dəfə də burada klikləyirsiz. Və əslində ondan sonra şnur yenə uzanır. Təvfisiz esk, yəni klaviaturadakı escape düyməsindən istifadə edib şnurun uzanmağını saxlaya bilərsiniz. Yəni şnur başqəraya yetməsin. Məsələn məndə Çox da uzun oldu. Yəni mən bunu istəmirdim. Oramı biraz görə bilmədim, ona görə idi. Burdan geldik, yenə yəni, zoom in dedik. Bunda yaxınlaşdıq. Hə bu arada bir şey deyim. Əgər iki abik bir-birinə bağlılımsa, bu zaman artıq bu abiklərin yerini istədiyiniz kimi dəyişdirin. Buların əlaqələndirildiyi şnurlar bu şəkildə, yəni öz yerlərini tapırlar. Yəni problem olmur. Bu sizin üçün misal üçün belə. Görürsünüzmü? Şurlar ayrılmırlar. Bu simulyatorun gözəlliyi idi, rahatlığı idi. Ondan sonra yenə də gəldik bu birsi hissəsinə. Burdan da 2 dəfə kliklədik, buraxmadık. Baxın, 2 dəfə klikləyirəm və buraxmıram, va belə kliklə və belə tut. Ondan sonra gəldik bunu da bağladık GND-yə. GND-yə 2 dəfə kliklədik və burdan sonra da S vurduq, yəni bitirdik. Bu cəkildə pinimizi bağladıq. Pinin uzun ayağı, əyri ayağı plusdur. Ona görə o pinə getdi. Fikir verisdə LED-in ayağı və qısa e, ayağı isə minusdur. O da getdi GND-yə. Və bu şəkildə qoşandan sonra təbii ki biz gəlirik Arduino-ya. Orda bizim kodumuz var idi. Bu kodumuzu Ctrl+C da bir də kod yazmaqa burada həvəsim yoxdur, axdım da yoxdur də yerləşdirdi bura. Ondan sonra burada yuxarı hissədə üçbucaq var, yəni play işarəsi. Onu vurursuz və başlayır LED-iniz yanıp sönməyə. Və bu şəkildə Wokwi simulatori ilə çox gözəl bir işlər həyata keçirirsiniz. Mən hər ehtimala qarşı bir şey daha göstərmək istirəm. Leave Control T Wokwi Control L desək burada bir dəyə olmadı göறə bilmirəm yuxarını, bəli. Ctrl L Vokvia girdik. Baxın bu Vokvinin içərisindəki hazır bloklara da baxa bilərsiniz. Bundan çox maraqlı dərslər çıxara bilərsiniz özünüz üçün. Yəni öyrənmiş olarsınız nələrsə. Məsəl üçün burada temperatur sensoru ilə bağlı bir hazır kod var. Burada fikir verin, kodu özləri yazıblar və bu kod işləyir mən ram vurduğum zaman fikir verin temperaturu və rütubəti ekranda şansında anlıq olaraq göstərir. Yəni bu nə deməkdir? Əgər siz bu simulatordakı kodu, bax bu gördüyünüz bu hissədəki kodu burdan götürsəniz, yəni mən sizə artıq burada biraz köçürmə öyrədirəm. Buraya yapışdırsanız və real qurğuları qoşsanız, yəni ki Hansı qurgular istəyirsinizsə, məsələn məndə bu də guardiniyonu qoşmamışam, ayırmışam və həmin bu simulyatordakı kod, yəni burdakı kod real həyatda da olduğu kimi işləyir. Yəni heç bir çətinlik törətmir bizim üçün. Yəni mən ona görə deyirəm ki, simulyatorlar çox vacibdir. Yəni simulyator üzərində kodlar yoxlayırıq stilirlərsə onları gətirib real həyatda tətbiq edirik. Və təəssüflər olsun ki, burada, eee, yeri deyirəm, qurgu çatışmazlığı yaranır. Məsəl üçün simulyatorda bir obyekt var, real həyatda elimizdə o yoxdur və ya simulatorda bir obyekt yoxdur, amma elimizdə real həyatda o obyekt var və bu kimi məsələlərlə də bağlı bir çox simulator bilməyinizdə fayda var. Yəni ki, məsəl üçün mən özüm bir simulatorla kifayətlənmirəm. Çaşıram ki, bir neçə simulatorun içərisində hansı qurğular var, ən azından yaddımda saxlayım ki, sabah kod yığanda bilim ki, məsəl üçün bu kodu hansı simulatorda yığsam daha az sayda əlavə qurğuya ehtiyacım olar. Belə və bu günlük bu qədər ümumiyyətlə SimpleX layihəsi üçün bu qədər. Bu bizim layihənin son video dərsi idi və bitirdiyik. Layihə ərzində çox şey öyrəndiyiniz ümid eləyirəm və əsas odur ki, öyrənməyə davam edin, yaxşı olacaq hər şey. Diqqətiniz üçün təşəkkür edirəm. SimpleX layihəsi e, videoları burada bitdi. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.